Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Başnazir Əli Əsədovun qərarı ilə Qurban Bayramında istirahat günlərinin ardıcıllığının təmin edilməsi ilə bağlı 17 iyul şənbə və 19 iyul bazar ertəsi günlərinin yeri dəyişdirilib. Digər qərarda isə 17 iyul şənbə günü iş günü olduğundan ictimai nəqliyyatın məhdudlaşdırılacağı bildirilib.